Diyrəm, cən, məmmətin öş almışsınız. Deyirəm, məalimamışam. Deyirəm, Kimalov. Deyir, Deyir, kim Deyir həkim, deyirəm necə həkim? Həkimsə heç순 deyil. Deyir, yo, həkimlər müstəqildir. Ay prezident, mənə təkrar sual verirəm sizə. Hakimlər kimi həkimləri də müstəqil eləmisiniz? Bu mənə media kanalına müraciət edən şikayətçi Əli Axundov iddia edir ki, Bakıda Sabadlı rayonu Bəşir Səfəroğlu küçəsində yerləşən International Medical Center klinikasında onun hüquqları pozulub və ondan qanunsuz olaraq ödənişləri bölünüb. Bu yetməzmiş kimi, həmin klinikada dünyaya gələn nəvəsin sənədləri Gürov kimi saxlanılır və ödəniş ediləcək dəğildir də, sənədlərin ona veriləcəyi deyilir. HP-də əlavə ödəniş etməyəcəyini deyən şikayətçi International Medical Centerdən bildiriblər ki, ödənişdən imtina etdiyinə görə onu məhkəməyə veriblər. Hadisəni az sonra şikayətçinin öz dilindən eşidəcəksiz, amma bu məraməd media olaraq şikayətçinin bu müraciətindən sonra mediyada bu klinika barəsində kiçik bir araşdırma apardıq. Araşdırma nəticəsində klinika haqqında heç də xoşa gəlməyən məqalələrlə rastlaşdıq. Onlardan bir neçəsini diqqətinizə çatdırmaq istəyirik. Məsələn, hələ 28 aprel 2017-ci ildə Azad Media AS saytında International Medical Center klinikasında doğulan körpə 2 gün sonra öldü başlıqlı məqalədə bildirilir ki, həmin klinikada Günel Həsənbalayeva doğuş edib. Doğulan qızın atası Əli Hüseyn Həsənbalayevin sözlərinə görə doğuşdan 2 gün sonra ana və körpəsi klinikanın doğum şöbəsinin həkimlərinin istəyi ilə evə göndərilib. Körpə qız evdə dünyasını dəyişib. Əli Hüseyn Həsənbalayev öz ar klinikadan şikayət edib. International Medical Center klinikasından reporta bildiriblər ki, körpə valideynlərinin istəyi ilə evə aparıldı. Yaxud 2020-ci ildə döyüşlərin getdiyi bir vaxtda gündəlikbaku.com xəbər saytında International Medical Center savaşda olan snayperimizin yoldaşından döyüşə görə 1500 manat aldı. Daha bir səhiyyə biabürçülüyü başlığında məqalə yerləşdirilib. Məqalədə deyilir ki, Vüsalə Quliyev adlı bir sosial şəbəkə istifadəçisinin paylaşımında belə deyilir. Stat Bizim ön cəfətdə döyüşən, yaralanan, sağalan kimi təkrar döyüşə qayıdan snayperçi bir qardaşımızın hamilə yoldaşının 30 oktyabr 2020-ci ildə doğuş üçün 1500 manat pul alın. Torquovda yerləşən International Klinikasını kimisə əlaqəsi çatdırsa, bildirsin ki, bu pulu onların burnundan gətirəcəm. Açığım məsələni ilk eşidəndə ictimaiyyətə dəldirmək istirdim. Sadəcə əskərimizin qardaşı ehtiyat etdi ki, neçə illər sonra dünyaya gələcək uşaqlarına yaxşı baxmazlar və s. Öz qanı ilə torpaq alan yaralı əskənin xanımından pul alan klinika öz layihəvi cəzasını almalıdır. Üstəlik, uşağı evə buraxanda 60 manat peyvənd pulu alıblar, hansı ki, peyvənd pulsuzdur statun sonu. Elə həmin saytın digər bir məqaləsində deyilir ki, adının çəkilməsini istəməyən Bərdə sakinlərindən biri Bakıda fəaliyyət göstərən International Medical Center-də qanunsuzluqla üzləşib. Şikayətçi deyir ki, nəvəsi 2 avqust 2021-ci ildə həmin klinikada əməliyyatla dünyaya gəlib. Əməliyyat üçün 1200 manat pulağıblar. Heç bir qəbz təqdim etməyiblər. Bir gündən sonra isə əlavə 775 manat da tələb ediblər bildiriblər ki bu dərmanlar ha covid testinə və klinikaya kənardan gətirilmiş aparatlara və həkimlərə görədir. 3 gün keçdikdən sonra isə bildiriblər ki, borcunuz 1400 manat olub. Daha 3 gün sonra yenidən 1400 manat əlavə olaraq pul tələb ediblər. Beləliklə 8 gün klinikada qalan uşaq üçün 4060 manat pul tələb ediblər. 1200 manat ananın əməliyyatı, 2860 manat isə əlavə xərclər üçün deyə şikayətçi bildirib. Onun sözlərinə görə bununla kifayətlənməyib, uşağa Fenoglobin adlı dərmanın lazım olduğunu deyiblər. Bu tapılmayan bahalı dərmandır. 4 ampulası 800 manatdır. Biz klinikadan uşağa edilən yardımın görüntülərini tələb etdik. Özünü klinikanın hüquqşünası kimi təqdim edən Bəhrəm adlı şəxs isə dedi ki, bunun üçün məhkəmə qərarı lazımdır. Beləliklə bizə görüntüləri təqdim etmədilər. Statın sonu və vaxtınızı çox almadan daha bir məqalə ilə sizi tanış edək. 24 dekabr 2021-ci il tarixində bizim Yol Info saytında dərc olunan Xəstəxanada uşağa necə müdaxilə edə bilərsə 3 gündür ağlamır, hərəkət etmir başlıqlı məqalədə bildirilir ki, jurnalist Tural Ozan açıqlaması zamanı bildirib ki, 3 gündür International Medical Center bir xəstəxanasında Azərbaycan səhiyyəsi adına bütün rəzillikləri, özbaşınalıqları yaşayır. Stat. Həyat yoldaşım Şənhəyat Məmmədzadə 21 dekabr tarixində International Medical Center bir xəstəxanasında qeyisəriyə əməliyyatı vasitəsilə övladımızı dünyaya gətirib Əməliyyat həkimi bizim tərəfimizdən gətirilib və əməliyyat çox uğurlu keçib. Hətta əməliyyatın canlı yayımı da var. Uşaq da əməliyyatdan çox normal çıxıb. Yəni ağlayaraq, ciyəri normal vəziyyətdə və s. Əməliyyatdan sonra uşağı yuxarı aparıblar və 2 saat sonra xəstəxanaya işçilər gələrək anaya bildiriblər ki, uşağın ciyərində problem var, nəfəs almır. Bizdən minimum 2000 manat depozit tələb ediblər ki, uşağı küvəsə qoysunlar. Biz də təbii ki, razılaşdıq. Şəhətçi bildirir ki, 2 gün ərzində müşahidə aparıb və məlum olub ki, bu onlara qarşı qurulmuş bir oyundur. Çünki orada tək o yox, bütün valideynlər eyni ssenari ilə aldadılırlar. O əlavə edib ki, bunlar orqa mafiyası kimi bir şeydir. Uşağın saturasiyası isə 97, 98-dir. Uşağın anası da həkimdir. Başqa həkimlərlə, hətta türk həkimlərlə də məsləhətləşdiriblər. Bizə deyirlər ki, uşağın ciyərindəki suyu çəkmək 2-3 saatlıq bir şeydir. Amma bu xəstəxanada həmin suyu çəkmək əvəzinə uşağı aparata qoşub bu yetmirmiş kimi bizə dedilər ki, mərkəzi klinikadan həkimlər gətirəcəyik. Bizim reanimasiya həkimlərimiz yoxdur. Biz bununla da razılaşmışdıq. Amma sonradan bildik ki, elə mərkəzi klinikanın həkimləri burada da ikinci iş yeri olaraq işləyirlərmiş və əslində tək bizə görə gəlməyiblərmiş. Prolozanın sözlərinə görə birinci gün səhər xəstəxanadan zəng edərək bildirdilər ki, gəlin uşağı mərkəzi klinikaya aparın. Çünki burdan çıxıb daha güclü aparata qoşulmalı aldır. Tanıdığımız həkimlər isə bizə bunu məsləhət bilmədilər ki, 98 saturasiya ilə buna ehtiyac yoxdur. Xəstəxanaya getdim və etirazımı bildirdim və məlum oldu ki, onlar mərkəzi klinika ilə işbirliyindədillər və istəyirlər ki, bizdən daha çox pul qoparsınlar. Mənim səs köçü salmağımdan sonra özləri də ehtiraf etdilər ki, uşağın vəziyyəti yaxşıdır, daha ağır aparatlara ehtiyac yoxdur. Yüngül ciyər problemi olan uşağa pnömoniya diaqnozu qoyub daha da ağır hala salıblar. Qəsdən uşağın vəziyyətini ağır və qeyri-stabil saxlayırlar ki, reanimasiyada qalmaq günlərinin sayı çox olsun. Xəstəxanada uşağa necə müdaxilə ediblərsə 3 gündür ağlamır, hərəkət etmir. Bilmirik nə ediblər. Nəyin dozasını çox vurublar, statistika sonu. Məsələ ilə bağlı International Medical Center bir xəstəxanasının hüquqşünası Bəhram Quliyevsə bizim yol infoya açıqlanması zamanı bildirir ki, insanların düşüncələri fərqlidir. Onlar uşağa pul xərcləməyi boşuna hesab edirlər. Bəli, mərkəzi klinikaya yönləndirmə edilə bilər. Çünki avadanlıq çatışmadıqda biz uşaqları ölmə tərk edə bilmərik və Qabaqcığdan belə bir məsləhət görürük ki, hazırlıqlı olsunlar. Gəlim uşağı götürsünlər və ekspertizə versinlər. Əgər uşaq həmin diaqnozla doğulmayıbsa, ağrallaşdırmaq klinika daxilində olubsa, bu zaman həmin şəxs istədiyi kimi hüquq mühafizə orqanlarına müraciət edə bilər. Amma onların iddia etdiyi vəziyyət öz əksini tapmasa, mən hüquq mühafizə orqanlarına müraciət edib klinikanın işgüzar nüfuzunun altdaldılması barədə ittiham qaldıracağam. Statın sonu. Məsələn, nə ilə bitdiyini bilmirik. Hər bir halda bunlar mediyada müxtəlif zamanlarda International Medical Center barədə səslənən iddialardır və onların həqiqətə uyğun olub-olmamasına yəqin ki, adiətli qurumlar araşdırıblar. Biz qeydə kanalımıza müraciət edən şikayətçimizə öncədən qeyd edim ki, şikayətçinin səsləndirdiyi fikirlərə görə bu Miran media məsuliyyət daşımır. Adı çəkilən bütün şəxslərin və ümumilikdə International Medical Center-in mövqeyini işıqlandırmağa hazırıq. Hakimlər bildiğim müstəqildir. Ancaq eşitməmişəm ki, həkimlər də müstəqildir. Mənim üzr istəyirəm 10 milyon xalqın qarşısında. Nəvəm anadan olub, oğlumun oğlu 9 ay həmin International klinikası, Bakıda International klinikası. Onu müalicəyə götürüb, müalicəsi bir hamilə qalından vaxtdan doğuş olunan vaxta qədər orada keçirilib. Müxtəlif aparatlardan tezarətlərdən hamısında da vaxt-vaxtına ödənişlə bunlar keçilib. Sonunda bizə təcili zəng dolunub ki, gəlsin bir də təkərlər müayinədən keçsin. Fevral ayının 9-unda onun da götürüb gəlmişük ora müayinədən keçitməyə. Müayinədən keçidəndə deyiblər ki, bəs uşaq içəridə ana bətnində dolaşıb, təcili əməliyyat lazımdır. Nə qədə? 1000 manat. Laft gözəl. Getdik ordan burdan, vardan yoxdan, borcdan xərcdən yoxduq. Gətirdin 1000 manat düzəltdik. Dedilər, "Yox, 200 manatda paket pulu verməlisiniz, 150 manat ölü yeri." Bəli, o da düzünü verdik. Sonra apardılar gəlini içəri, eee, doğuş otağına. Doğuş otağında orada otağa salandan sonra ödənişlər aşağıda kassanın qabağında olur. Gəlinə götürüb qol çektiriblər ki, ma bir də qol çək, şeyda əməliyyat elə, razılığın olsun. Ta içərisindəki oxutdurmurlar, nə də demiblər. Xeyr, narkozda olduğu halda anlaqsız vəziyyətdə, yəni atıq vəziyyətdə şancı ilə olan adam nə tər olar? Bu ağrısını dərdə çəkməliydi, qol çəkməyin. Heç nə oxutdurmadan qol çəkdirib onun da əməliyyat eləyiblər. Gəldirlər aşağı, sonra bir-bir 2 bir, saatdan sonra dedilər şey hər şey qaydasında, normal 4 kilo yarım uşaq. Bu şəkli bu uşaq ağlayır, nağırır göstərdilər. Ya çox mübarək, əl üzdə qalsın, belə də şirinliyi getdi. 11-i günü bizə təkrar zəng gəlmir ki. Bəs qətrun 650 manat ödəyin. Həkim zəng eləyir. Səhv eləməsən vəfa doktordur, xanım. Düyünün elə gəlir ki, dərd deyir ki, bəs bu uşağın e, ciyəri açılmır. Onun əlaqəli bu küvetə qoyulmalı. Küvetdə Demək, e, qoyulması 650 manat eləyir. Beynəlxalq dövlətlərdə qaşınca da mehmanxanada yer tutursan, günü 400 manata dəyir. Günü 400 manata dəyir. Balaca, bir zatlıq uşaq 400 manatda küvetə olur. Düyür uşaq, ciyəri açılmamışsa, normal dərirsə, niyə görə əməliyyat edirsiz? Deyir ki, o öləcək. Deyir ki, öləcəydi, qoyulsun də. Bəndi pulum yoxdu səhv verməyin. Nəhayət həmin günündən heç kürətə də qoyulmayıb, uşaq verilib anaya, ana yedizdirib də körpələrin otağında da uşaqlanılıb. 12 günü uşağı buraxıblar, heç bir sənəd verməyiblər. Heç bir sənəd verməyiblər. Ayın 20-sində, 20-sində təkrar Peyvənd olunmaqla əlaqəli, pirvuka deyəcəydim. Ola, Avropa peyvənd olunmaqla əlaqəli. Zəng olundu, şual ora dəvət olundu. Götürüb getmişik ora. Aparıb peyvəndə olunub, dil sənədlərin verəndə deyirsiniz ki, peyvəndə gələndə verəcəyik. Deyir ki, biz sənəd vermirik. Niyə? 656 ödəməmişük. Baş həkimin yanına çıxmışuq Bəhrəm müəllimin. Müəllim demək düzdür, o müəllim məktəbdə olur. Bəhrəm həkimdir, bilmirəm ancaq nə kimi. Bəhrəm həkimin deyir, sizə 650 manatı verməmişsiz. Ona görə də kağızları vermirəm. Deyirəm ki, vətəndaşın şəxsiyyətini təsdiq edən sənədi yalnır, cinayətkar olub, istintaqda olarsa, həbsxanada olarsa, polis və ya məhkəmə orqanlarında saxlama hüququ verilir. Sən təzə doğulmuş uşağın sənədini nə əsasla vermirsən? Niyə görəm bu şəxsin tə, təsdiq eləmək üçün aparıb verib bu evlad dünyaya gəlib qeydiyyata düşsün, siyahıya alınsın, şəxsiyyəti təsdiqlənsin. Yo 650. Deyirəm ki, 650 manatı qardaş. Bu küvetdə olmayıb, ayırıda verməyəcəyəm. Deyir, yo mən də sizə verdim məhkəməyə. Deyirəm hansı məhkəmədir? Dir Nizam Nəsimi rayon məhkəməsi. Deyirəm çox gözəl. Nə vaxt verilirsə? Nə bilim. De, nə bilimlə deyir axı kişi, sənin dəftər xanım var, bu sualları verirən. Sən məhkəməyə çıxış məktub göndərsən, sən müdürsən, üçsün yazırsan, tarixini də qoyursan ki, bu tarixdən göndər. Mülk rəftarxana qeydətdən keçir göndərir də. Ağ baxsa ki, altı ay üçündə baxça qoşu ilə danışmırsan üç günlə. Aşağı at adamla danışsan. Sən hüququ bilirsən danışsan, bilmirsən. Düz gedirsən məhkəməyə dedim gedərəm məhkəmə. Qərarın müqavilənin surətini ver. Deyir yoxdur, müqaviləni də vermişəm məhkəməyə gedib. Nəhayət Nə qədər başa olundusa vermədi. Diyimək ki, mənə vermişük. Diyim hünüyünə baxıraq, məhkəmələrdə də çıxarıq. Çıxarıq. Onsuz da mən öyrəşmişəm. Bu, bu işinə əlaqəli çıxıram, bu işlə də çıxarıram. Məhkəmələrdə də vermisən ayırdılar. Biz 650 manat ödəmişük. Bizə əsaslandırsın ki, 1000 manat nə pul idi? 150 manat nə pul idi? 650 manat əlavə nə istəyir? Bu nədir? Uşağı bazardan meşoxla pulla almalı oğ. O Allahın nəsib elədiyi nemətdir bu. Bu gələcəyin əskəridir. Oğlan uşaqdır. Gələcəyin dövlətinin keşində duran adamdır. Pula vətəni satmırsən hekimə, həkim adından. Deyirəm sən minmatını öş almışsən. Deyirəm mən almamışam. Deyirəm Kimalov. Deyir həkim, deyir necə həkim? Həkim sənin üstündür. Deyir yo, həkimlər mütəxəssisdir. Ay prezident, mənə təkrar sual verirəm sizə. Hakimlər kimi həkimləri də müstəqil eləmişsiz? Ya Bəhrəm adında hə, İnterneşnin direktoru həkimlə hakimi dəyişdirisələr. Onlar bəlkə də dəyişdirisələr, günəş göydə olur, nənə yerdə olur. Bəhrəm də hakimdən həkimi dəyişdirir. Xahiş edirəm bu, bu işə nəzarət və qoyurasınız? Belə klinikalar Səhiyyə Nazirinin qaynar xəttini yuğuruq. 9103 deyir ki onlaynla müraciət. Ha ərzənə müraciət eləmişəm, qaynar xəttə demişəm. Deyirsən səsin qeydiyyata götürülüb. Ha onlaynla gelin bəlkə bazardan nə salım, onun üstünə göndərim. Ha belə şülin hürmətliyi olmaz, belə məmur özbaşınalığı olmaz. Ha, son qoyundaya bulara. Bu hələ ikisidir. Şişən nə gələndə, şişən icra hakimiyyətindən dəyəyisən si, belə gündən də hə, biz sakit oturuq də belə də biz əzizib tapdala mıyandə əzizib tapdala mıyandə odur ki sən sizə üzmüt tərəf yenə də müraciət edirəm möhtərəm prezident vicə prezident düşüşü uşaqlara yardım nə bilim nə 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 təzəyə təzə ayın önündə olub bu gün dayın 24-ü Sənədin vermir 650 man pulu satır. Şəhər mərkəzində kim duracaq? Biz onu birə qeydiyyatdan keçirib həkim gətirə bilmirük evəki uşağı müayinədən keçsin. Deyir sənədin gətir qeydiyyatdan keçidin. Pulu ödəməmişəm, vermisən məhkəməyə. Çox gözəl. Sənədimin uan edaləti var. Məhkəmədə yesən düz çıxatsa, yemən də çıxacam da, hə? Məhkəmənin qərarından biləcük. Sənədin vağdahlı yoxdur. Toyda yiyib içmişəm. Gəlmişəm bayram axşamında kimisə görmüşəm. Bu nə deməkdir ha? Toy harda? Bayram axşamı harda? Baq, mühtərəm prezident, ay mehribanım. Bəs Heydər Əliyev deyib, yox. Rəhmətli yol liderçi uşaqlar bizim gələcəyimizdir. Uşağa belə qiymət götür göstərirsiniz, belə qədiyyata götürsüz. Belə şallah, çox sağ olun. İlham Əliyev deyəndə desə ata nəsihətinin yerinə yetirdim vəsiyyətin, atanın vəsiyyətini yerinə yetirdin. Və nəsiəti hani? Uşaqlara deyir, gələcəyimizdir bu nəsiətdir. Sizə də səhiyyət verib ki, yəni evladlarınızdan məğərat ol bizim gələcəyimizdir. Biz də dövlətin prezidenti kimi səyin evladlarının sahibiyik. Bizdən belə məğərat olsa? Pul atırlar bizə 650 manat, ha? Təkrar müraciət edirəm. Bu işi şəxsən xüsusi qeydiyyat cəzə götürərək nəzarətinizdə saxlayın. Bu işin düzgün yolla həll olmasında köməklik edirsiniz. Çox sağ olun.